yola saldığımız həftə paytaxtımız mədəni qonaqlarla bol oldu. Həştərxan Dram Teatrı paytaxtımızda qastrol səfərində oldular. Bugün biz Rusiyanın ən qocaman teatrlarından birinin kollektivini qarşılayırıq. Səməd Vurğun adına Rus Dram Teatrının səhnəsində çıxış edən onlar tamaşaçılarımıza Ostrovskinin Meşə komediyasını təqdim etdilər. Mən belə hesab edirəm ki, biz çox şeydə oxşarıq. Əsas da repertuarda. Cavab səfəri olaraq iyun ayında Rus Dram Teatrı bizə qonağa gələcək. İki günlük şəhərimizin qonağı olan Həştərxanlılar buralara yenidən gəlmə niyyətindədirlər. Ola bilər ki, gələn dəfə biz sizə bir yox, bir neçə tamaşa ilə gəldik.